Hər vaxtınız xeyir olsun YouTube kanal izləyicilərimiz. Mən bu gün Xırdalan şəhərinin tam mərkəzində, Təzə Bazarın, Heydər Əliyev parkının deməli bir neçə dənə yeni tikilmiş binanın əhətəsində, binanın altında yerləşən obyektimiz. Belə bir 33 kvadrat metrdən ibarət, tam avadanlıqlı, belə bir kiçikdirsə kişi salonu elə, qadın salonu elə. Belə bir salonumuz çıxıb satışda. Görürsüz bura baxır yola mən ətraflı çəkib göstərirəm sizə kondisionerinə can var, bütün işıqlandırma sistemi. Görürsüz, moyka. Deməli, bax burada mətbəx mebel yığılıbdır. Xidmani bir mətbəxdir, məsələn, işləyənlər üçün. Burada ev, deməli, obyektin sanitar qovşağıdır. Görürsüz, tam təmir edilib. Kupcalıdır. 30 kvadrat metrdən ibarətdir. Qiymət çox münasibdir. 67.000 manatla satışa çıxdırılıb. Real alıcıya çox cüzi endirim olacaq. Burada belə bir xudmari bir otaq kimidir. Yəni lazer otağı, nə bilim, məsəl istəyim, bir şey eləyə bilərsən. Təmirlidir. Yüngülvarı amoylardan gəldirmək olar. Sənədi kupçadır. Qiymət 67.000 manat klass, yəni qaz, e, qaz deyirəm, su, işıq daimidir, kanalizasiya var. Yeni tikilmiş bir anmaltıdır, təzə bazarı. Heydər Əliyev parkının düz yanıdır, mərkəzdədir. Yəni aşağısı verməsəm 500-600 manatlıq icarəyə vermək olar. Bizə dəstək olmaq üçün kanalımıza abunə olun, videonu bəyənməyi unutmayın. Görünüş bu qədər.